Efendim, dostlar bugün mesela güven test sopasının bir belə bir məsələni tanış etmək istəyirəm. Məsələn, şərtnamənin şəkli burada verilir. Yəni, şəkildən görür ki, burada iki tərəfləməz olur, iki tərəfləmə blokdur. Bloklardan kəsim 2001 üzvündən M3 üçləri simasıdır. Tərəfləmə bloklardan isə M2 üçləri sim şəkildə görüldüyü kimi asılıb. M2 üçləri sim, amma sürətli olan bir qalın içərisində yerləşdirilir. Burada məsələn şərtdə deyir ki, suyun daxil olan M2 kütləsinin kütləsi M1-dən 5 yerə böyükdür. Bizdən tələb olunur ki, həmin suyun daxil olan həmin bu M2 kütləsinin sıxlığını təyin etmək. İndi bir tələb şərtini bir yazə bilər ki, bu M2 kütləsinin təsirinin ağırlıq qüvvəsi bu M1-J. Burada da demək ki, gəlməsi bu da M1-J olacaq. Eyni ipdir, burada da eyni, yəni M1-J. Onda bu, buradakı olur, buradakı olur 4M1G. Eyni zamanda bu M2 kütləsinə şarjı yuxarıdakı farklı qüvvəsi təsir edir. Onda bir taralı şərtinə görə M2 kütləsinə də ağırlıq qüvvəsi. Yəni M2G ağırlıq qüvvəsi. Taralı şərtinə görə yaza bilərim onda F6000 üstəgəl 4M1G bərabərdir M2G. Məsələ də verir ki, M2 bizdə 5M1, onda yazılıb 5M1G. Onda buradan F-Akmet təyin edirik biz. F-Akmet qalabərdir M1-Y. F-Akmet də Rho, Maye, B, Batan. Burada G qalabərdir M1-Y. Burada da G-lər qısa gedir. Yine Rho, Maye. Burada Maye sudur. V, Batan. Bu cisim, böyle M2 kütləsinin tamamen Maye daxilına göre bu cismin həzmini biz yani M-Rho'sun Rho cisim kimi göstərə bilərik. Bu M2 bərabərdir M1-ə. Buradan da Rho maye, M2-nin yerinə biz yazırıq 5M1, buradan Rho cisim bərabərdir M1, M1-ə buradan qısa gedir, onda Rho cisim bərabər olur 5 Rho maye. Buradan maye sudur, suyun da sıfırını deyə bilirmi? Deməli, olur cismin sıfırı 5000 kilogram bölünsün, kuvvetle beraber olur. Bu böyle. Demek ki hemen bu suyun daxil olan M2 kütləsinin sıxlığı 5000 kilogram kuvvetle beraberdir. Böyle.